Yoksa eğer bu arkadaşlığı da yani yol yok mu böyle ümmetin yani düzelmesi için? Yol var ama maniler var da. Heset var, cehalet var, veya o zulüm var da. Yani bu şey çok göze getirdi. Yani o insanın tabiatında var zulüm. Sağlamlık yani haddini aşmak. Yani ona göre elhamdülillah o İbn-i Kıyım, Rahimullah çok güzel kitaplar var. Onlar okunup yani kaydedebilirsiniz. O 20 tane kayda var. Müntemir Rahimullah'ın sabır barisinde. Xüsusən de insanların əziyyətinə sabır etmək barisinde kaydalar ya. Çox gözəl kaydalar. Evet ki, çok garip orasıdır ki, deyir, biz onu Allah rızası edirik. Onu edənlər. Çok garip orasıdır. Xüsusənlər de Allah rızası üçün şəhər. Deyir ki, yəni Allah rızası edirik. Ki, nə onun adı, bədu, budu, bu, nə bilim. Yəni ki, bunu deyənlər, edənlər Allah, onu Allah rızası üçün gətirir. İxlas, yəni bunların İxlas nədir var? Hə, ona deyirsən ki, ixlasla ola bilər, lap o ixlas nədəsində. Ona birincisi ona elə gəlir. Lap ikinci lap tutalım, bir onu bilmirik də, ixlas olur olmasın, lap olsun 100% ixlas olsun. Amma sən tutduğun yol, yəni bu cür eləməyin özü sünnədən kənar da axır. Gəl baxaq sünnə, alimlərin yolu hansıdır da? Nədir? Baxırsan, heç nə yoxdur ortada. Ortada yoxdur. Heç nə yoxdur. Ancaq budur. Mən deyən eləməlisəm. Mən sağ kartal seçim. Bəli, vaxtdan bəli, vaxtdanda ortaya çıxırsınız. Çünki sən necədir? Bax, qaydadır. Sən sünnədən kənar olan insanda qəribəliklər görərsən. Mümkün deyil. Bax, sən yəni artıq hərəkət eləməklə artıq söz danışmaqla sən elə bilmək ki, sən özünü yandırırsan. Sənin imanından gedir yəni. Yəni sən az bir vaxtda o işdə özdə yəni belə sürətli hərəkət edənlərin dəyişdiyini görə bilərsən, necə ki təkfir əhli dəyişdi kimi. Təkfir əhlinin üzü qaraldığı kimi. Yəni onların hərəkətlərində dəyişikliklər hasil olduğu kimi bunlarda da eyni ilə yəni hasil ola bilər. Yəni kim ki belə ola bilər görüş götürsün, dayansın başqa məsələ. Amma kim ki o yəni fəsada səy göstərir, yəni bu mütləq. Çünki Allah Taala buyurur ki: "Vallahu la yehdil qawma zalimin." Allah Taala zalım qəvmləri hidayət etməz. Allah Taala zalımları hidayət etməz. Yəni alimlər gətirir ki, insanın zülmünə görə bu ayədən çıxarılır ki, insanın etdiyi zülmə görə onun hidayətindən alınır. Hamı da vardır zülüm. İnsan var, düşür ama artık saxlayır da. Ama var, insan gündelik zülm edir. Yalan, böhtan. Torba da böyle getirir. Aha. Yani ne kadar bu zülümler artırsa, yani insan bilmezsin ki o imanı da kalır hidayete. Mümkün değil. Ve onun miqdarına göre hidayetinden insanı azalır. Hidayet gedir. Hidayet de nedir? İnsanın bir şeyi olduğu kimi görməsidir. Yəni, haqqı haqq olaraq görməsi və o haqqa müvəffəq olması. Batili batili kimi görür, batildən çəkinməsidir. Ha? Deməli, artıq onda görə bilmir haqqa haqq kimi. Hidayət qalxdısa, görə bilmir. Deməli, batili haqq görür, çayı sox görür, soxu çayı görür. Ha? Əksindən.